Görən boyda evdə gizli ad günü keçirib karantin qaydalarını pozanlar saxlanılıblar. Rayon polis şöbəsinə şəhər ərazisindəki fərdi yaşayış evlərinin birində ad günü mərasimi keçirilməsi barədə məlumat daxil olub. Dərhal polis əməkdaşları həmin ünvana gələrək mərasimi dayandırıblar, iştirakçılar saxlanılaraq polis şöbəsinə gətiriliblər. Araşdırmalarla məlum olub ki, rayon sakinləri Daşqın Qarayev və İlyas İsrafilov əvvəlcədən danışaraq nəvələrini ad günü keçirmələri barədə razılığa gəliblər. Həmin şəxslər də daxil olmaqla məclis iştirakçıları barədə inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə cərimə ediliblər. Görənbay rayon polis şöbəsi əməkdaşlarının mütəmadi olaraq keçirdikləri reydlər zamanı xüsusi karantin rejiminin tələblərini pozan 666 vətəndaş barəsində müvafiq tədbir görülüb. Onlardan 10 nəfər barəsində rayon məhkəməsinin qərarı ilə inzibati həbs seçilib, rayon ərazisində bir nişan və bir toy mərasiminin qarşısı alınıb.